Şöyle sana suallar var ama özün oxu. Özün oxu, özünə cavab ver. Hə, onlar da oxumaya bilərəm də, eləsə olar ki. İstəmirsən, oxu. Hal-hazırda burada belə bir şəxsi bir suallar var. Mən də ona görə verdim, sənə özün. Ona görə həm də indi adam başqa mövzular var da, ayıbdır da. Nə biləcəklər kimin də, adın yazır mı? Ən azı özü biləcək, ən azı özü biləcək. Özü bilsin, sən biləsən bil. Tamam, burada var ki, sən bir qız sevmişsən, amma o qızı sənə verməyiblər, kursant vaxtı. Olub, ay elə. 10 il bundan qabağın söhbəti, uşaq idim də bilmirdim. Neçə yaşın var idi orada? 20, onda mənim... Mikrofona. 17-18 yaşım var. 17 yaşında qız almaq olar da, evlənmək. 18 yaşında olar. Get dərsini oxu deyərlər də. Ay, sağ ol. Uşaq idim də. Bu boş söhbətdən. Boş söhbətdir. Sonra bir suala. Bu sualı bu redaktor niyə belə suallar hazırlayıb? Şəxs suallardır. Sabah doğum günüdür, təbrik edilməsi yaşın olacaq. 95-ci ildə doğulub, 27 yaş olacaq. Bu sual, bu da sual, normal sual deyil. Bu illər ərzində şöhrət nələri öyrəndi? Bu illər ərzində mən hərb kollektivindən gəldim. Ondan əvvəl Qazağın Fərəhli kəndində doğulmuşam. Hərb kollektivinə gələnə qədər mən kənd uşağı olmuşam, kənddə böyümüşəm. Sonra düşmüşəm hərbçilərin içinə. Dürüstlük öyrəndim. Kollektivlə davranış öyrəndim. Kişi psixologiyasını öyrəndim, insanların psixologiyasını öyrəndim. Sonra da xidməti dayandırdım, keçdim musiqi sahəsinə. Hələ də öyrənə gedirəm, amma dayanmıram da. Deyirlər, bu səs sənə anadan keçib. İndi o sənin bu uğurlarını görəndə nə hiss keçirir? Anam musiqi alətlərində bacarır. Bir də bu boyda sualdır, 5 sualdır. Anam musiqi alətlərində bacarır. Bizim ana tərəfdə bu tərəfə meyillik var da. Yəni tam peşəkar musiqiçi yoxdur bizim. Oxuya bilir, səsi var ananızda. Var, var. Amma uşaqlığımızdan musiqiyə meyilli olmuşuq, deyən bəhrələnmiş yanımızdan.